Tovuzda birisinin evindən oğurluq edən şəxs saxlanılıb. Fevral ayının 4-də Tovuz rayon polis şöbəsinə müraciət edən rayonun Xatınlı kənd sakini olan bir qadın ona məxsus evdən qızıl ziynət əşyalarının və 11 min manat 200 ABŞ dolları nəqd pulunun oğurlandığını bildirib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə dərhal Tovuz rayon polis şöbəsinin əməkdaşları həmin ünvana gəlib müvafiq tədbirlər həyata keçiriblər. Araşdırmalar zamanı məlum olub ki, vətəndaşın evindən 11 min manat 200 ABŞ dolları və ümumi dəyəri 7 min manat olan qızıl ziynət əşyaları uğurlanıb. Həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində cinayəti törətməkdə şübhəli bilinən zərər çəkənin qardaşı oğlu əvvəllər məhkum olunmuş Əli Rüstəmov saxlanılaraq maddi sübutlarla birlikdə istintaqa təhvil verilib. Borç pul istəməyə getmişdim. Yox idilər evdə. Öyrə girdim evə, gördüm bağlı, açarlar üstünü, açarlar açdım qapını, girdim içəri. Sümkasına baxdım, pul yoxdur. Döşəyin altını qaldırdım, bir dənə qarşılıq qırmızı. Çində də deyir 11.200 dollar olubdur. 11 min manat bir də 200 dollar. Bu da mən bilmirəm, dollar molar olub, olmayıb. O şim 11 min götdüm, yalla, ora sən. Buna mənim xərclədim, pulun 2000 nə qədərini xərclədim. Faktla bağlı Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 177.2.3, 177.2.4-cü maddələrlə cinayət işi başlanılmış, araşdırmalar davam etdirilir. Faktla bağlı araşdırma aparılır.